Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ukraynanın ikinci prezidenti Leonid Kuçmanın Ukraynada Rusiya Federasiyası tərəfindən başlatılan müharibə ilə bağlı Ukraynalılara müraciəti dərc edilib. Kaim az olana istinadla xəbər verir ki, Kuçmanın müraciətini onun mətbuat katibi Darke Olifer sosial şəbəkədəki səhifəsində yayımlayıb. Mən Ukraynada evdə qalıram, çünki hamımız öz vətənimizdəyik, başqası yoxdur. Və biz hamımız birlikdə qələbəyə qədər onu qoruyacağıq. Partiya sütunlarına bölünmədən, şəxsi maraqlar və köhnə çəkişmələr olmadan. Bayraq, ordu, prezident ətrafında birləşin. Ukrayna Rusiya deyil və heç vaxt Rusiya olmayacaq. Onlar bunu gözləməyəcəklər, Kuçma bildirib. Tabiq prezident qeyd edib ki, Ukrayna artıq qalib gəlir və onu dayandırmaq olmaz.